Ən həll edici məqamlarda biz sözümüzü onlara etibar edirik. Çünki əminik ki, qara cübbəli bu adamlar ən qatı zülmətə də ədalət işığı saça biləcəklər. Vəkillər materiyanın ən vacib maddələrindən ibarətdir. Bu maddələr heç vaxt xaotik hərəkət etmir və ətalət deyil, ədalət oxu ətrafında fırlanır. Geyimləri belə hansısa dəbə yox prinsiplərə əsaslanır. Tərəfsizliyi və vicdanı simvolizə edən qara rəngli bu cübbə isə hər insanın əyninə görə deyil. Onu təmiz vücudun yox, təmiz vicdanın üzərinə geyinməlisən və bunun üçün seçilməlisən. Elə bugün seçilən 113 vəkil and içərək müqəddəs peşələrinin icrasına başladılar. Bununla da ölkədə vəkillərin ümumi sayı 2132 nəfər. Ölkədə vəkillərin sayı son illər ərzində 3 dəfəyə də vardı. Eyni zamanda vəkil qurumlarının sayı 2,5 dəfə artaraq artıq 110 büroya çatıb. Azərbaycan vəkilliyi və qurumlarımız bütün ölkəni əhatə edir. Yeni bürolar açılır, vəkillərin maddi-texniki şəraiti yaxşılaşdırılır, vəkillərimizin hüquqları genişlənir. Vəkillərimizin qaldırdıqları məsələlər, problemlər vaxtında həllini tapır. Tam əminliklə deyə bilərik ki, bugün ölkəmizdə devletle vəkilliyi arasında olan münasibətlər bir çox ölkələr üçün örnəkdir. Bir çox ölkələr bizim bu müsbət təcrübədən bəhrələnməlidir. Və bugün də bilərsiniz ki, şəxsən vəkillər, mənə və vəkillər kollegiyasına bizim təcrübələ bağlı çoxlu müraciətlər daxil olur. Son illər vəkillik sahəsində aparılan islahatlar nəticəsində bu sahə müasirləşib, təkmilləşib. Artıq vətəndaşlara elektron xidmətlər həyata keçirilir. Hazırda bütün vəkillərin elektron kabineti var. Eyni zamanda dövlət hesabına vətəndaşlara göstərilən xidmətlərdə islahatlar aparılıb. 2021-ci ildə 30 min Azərbaycan vətəndaşına dövlət hesabına hüquqi yardım göstərilib. Şəhid ailələrinə, qazilərə, imkansız və az təminatlı ailələrə tamamilə ödənişsiz yardımlar olunub. Bugünlə əlaqədar muzey mərkəzinin sərgi qalereyasında da dünya vəkil cübbələri və atributlarından ibarət sərgi təşkil olunub. Sərgidə bir çox ölkələrə məxsus vəkil geyimləri və atributları nümayiş olunub.